adımızı sorsan gezegen deriz. Döne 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 döneriz. Adımızı sorsan gezegen deriz. Döne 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 döneriz. Adımı sorsan dünya derim. Kayalarım var benim. Adımı sorsan dünya derim. Kayalarım var benim. Mavi gezegen derler bana. Canlıların tek evim. Ətraf ailəmlə tanışıq dərsində günəş sistemi və planetlər haqqındadır mövzumuz. Neçə ədəd planet var? 9 ədəd planet var. İndi müəllimə bir-bir planetlərin adlarını çəkəcəyəm. Kim həmin planetin şəklini tutub və bildirəcəkdir ki, məndədir deyə. Həmin planet mənəm. Ən böyük göy cismi, böyük ulduz, günəş. Günəşin ətrafında birinci, günəşin ətrafında hərəkət edən planetlərin sırasında birinci duran Merkuri. İkinci planet, Venera. Üçüncü planet, yer planeti, yaşadığımız planet. Dördüncü planet Mars. Beşinci planet Jüpiter. Jüpiter kimdir? Gülay. Altıncı planet Satürn. Yedinci planet Uran. Uran Ayxan. Səkkizinci planet Neptun. Yusuf artıq qaldırdı. Dokuzuncu planet kimdir? Pluton kim tutub Plutonu? Aytaş tutubdu. Süni pek kimin əlindədir Süni pek? Sevincin əlində tutub Süni pekdi. Şagird də. Nazlının əlində olan şəkil nədir? Nəyin şəkli təsvir olunubdur? Ayın. Bəs Uğurun əlində olan şəkildə nə təsvir olunubdur? Gülay nə təsvir olunubdu? Yer. Yer planeti təsvir olunubdu. Aferin. Uşaqla ay nə idi? Fırlanır. Ay nəyin ətrafında fırlanır? Yer planeti. Uşaqla siz kimsiniz? Kazan. Ümit, maşallah çox gözəl düzəltmisən əl işi. Bu tapşırığa bax Ümit. Burada soruşulur ki, yerin süni peki hansıdır? Göstərməli mi? Aferin. Ve çok güzeldi bu el işi. Ben bunları çöpten eləmişim. Aferin. Bunun adı nedir? Alfiye? Necə adlanır? Raki. Alfiye, bunlar nedir? Planet. Planetlerdir. Güneşin etrafında neydi? Fırlanır. Fırlanır. Aferin. İndi müəlliməyə qüstə burada. Aya nə ilə baxmaq olar? Necə adlanır bu? Teleskop. Teleskop, aferin. Kosmosa kim uçacaq? Necə adlanır bu vaxtdan? Kosmosa uçanda necə adlanır, Aytac? Ayı. Kosmosa uçan adam necə adlanır? Uşaqlar, kosmosa uçan adam necə adlanır? Kosmonavt adlanır. Aytac necə adlanır? Kosmonavt adlanır. Kosmosa, aya deyək, nə ilə uçmaq olar? Raket. Qıstə raketi. Əlinə götür. Çox gözəl, çox qəşəng. Uğur, kosmosa nə ilə uçmaq olar? Raket. Raket ilə. Əlində tutduğun necə adlanır? Raket. Raket.